Youth Art Camp Şuşa and Baku layihəsi çərçivəsində müxtəlif ölkələrdən gələn 16 gənc rəssamın işğaldan azad olunmuş torpaqlarımıza səfəri təşkil olundu. 10 gün davam edən beynəlxalq layihənin sonunda rəssamların əsərləri sərgi vasitəsilə təqdim edildi. Bağlanış mərasimində çıxış edən Mədəniyyət Naziri Anar Kərimov layihənin Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Respublikasının UNESCO üzrə Milli Komissiyası, ölkəmizin İspanyadakı səfirliyi və Andoranın UNESCO üzrə Milli Komissiyasının təşkilatçılığı ilə ərsiyə gəldiyini bildirdi. Qeyd etdi ki, gənc rəssamlar bu düşərgəyə qoşularaq ölkəmizin sünkar təbiətinin gözəlliklərini kətana köçürməklə Azərbaycan mədəniyyətinin elçisinə çevriliblər. Daha sonra UNESCO-nun mədəni diplomatiya üzrə xoşməramlı səfiri Hevdaser 2012-ci ildən başlanan layihə haqqında geniş məlumat verdi. Çıxış edənlər sərginin layihədə iştirak edən rəssamlar üçün çox əhəmiyyətli olduğunu bildirdilər. Sonra sərgiyə baxış keçirildi. İncəsənət düşərgəsində iştirak edənlər səfər haqqında fikirlərini də bölüşdülər. Qrupla bir yerdə Qarabağı gəzdik. Şuşada, Ağdamda maraqlı məkanlar gördük. Təbiətinizə heyran oldum. Hətta burada ən çox sevdiyim meyvənin nar adlandırıldığını öyrəndim. Əsərlərimdən birini də nara həsr etmişəm. Düşərgə iştirakçıları ilə birgə Qarabağı gəzmək maraqlı təəssürat oldu. Müxtəlif mədəniyyətlərlə tanış oldum. Xüsusilə Füzulini gəzərkən çox təsirləndim. Əsərimi də Füzulinin təbiətinə həsr etmişəm. Mən bir əsərimdə Cıdır düzünü işləmişəm. O birisində dağıntıları çəkmişəm. Yəni dağıntı olmağına baxmayaraq o gün işığı, ağac o qədər görünürdü ki, gözəl görünürdü ki, artıq gələcəyə bir ümid kimi. Qarabağda erməni vandalizminin şahidi olan rəssamlar sürətlə gedən quruculuq işlərindən də danışdılar. Çox gözəldir, çox duyğulandım mən kənd adıma. Cebrail'də, ondan sonra Füzuli'də, Şuşada nə yazık ki erməni vandalizminin ortaya açmış olduğu yaralara şahit olduq. Təəssüratlarım qarışıqdı, çünki dağıdılmış, viran edilmiş yerləri görmək kədərləndirirdi. Lakin Azərbaycan insanının necə böyük şövqlə quruculuq işləri apardığını görəndə heyrətlənməmək mümkün deyil. Qarabağın gözəlliyi isə əsl ilham mənbəyidir. Sonda layihədə iştirak edən rəssamlara sertifikatlar təqdim olundu. Qeyd edək ki, layihə çərçivəsində gənc fırça ustalarının çəkdiyi əsərlərdən ibarət kataloqun hazırlanması və xarici ölkələrdə yayımlanması da nəzərdə tutulur. Xavər Zairova, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri.